Seçkilərin qalibi olan və yenidən Azərbaycan prezidenti seçilən İlham Əliyev 3 gün ərzində and içəcək. Konstitusiyanın 103-cü maddəsinə uyğun olaraq Azərbaycan Respublikasının prezidenti seçilmiş şəxs Azərbaycan Respublikası prezidenti seçkilərinin yekunları haqqında məlumatın elan olunduğu gündən başlayaraq 3 gün ərzində Konstitusiya Məhkəməsi hakimlərinin iştiraki ilə and içir. Həmin gündən isə Azərbaycan Respublikasının prezidenti öz səlahiyyətlərinin icrasına başlamış sayılır.